Hər vaxtınız xeyir, dəyərli seyircilər. Mən əsas çıxışıma başlamışdan öncə bir məsələni demək istəyirdim. Fürsətdən istifadə edib Türkiyə Cumhuriyyətinin Xarici İşlər Naziri Cənab Mövlud Çavuşoğlu'ya buradan öz təşəkkürümü bildirirəm, dərin təşəkkürümü bildirirəm. Ona görə ki, gec də olsa deməliyəm ki, atamın vəfat gününün 12-ci il dönümünü öz səhifəsində paylaşıb. Nəinki Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu cənabları, Türkiyənin bir çox rəsmiləri atamın vəfat gününü öz səhifələrində paylaşıblar. Mən hamısına minnətdarlığımı bildirirəm. İlk növbədə minnətdarlığımı bildirirəm. Türkiyə Cumhuriyyətinin Prezidenti Rəcəb Tayyib Ərdoğan cənablarına. O hər dəfə, dəfələrcə atamı xatırlayıb, onun haqqında xoş sözlər deyib. Və bir də bir məsələni demək istəyirdim ki, Mövlud Çavuşoğlu öz səhifəsində bunu atamı xatırlayarkən, atamın bir millət, iki devlet sözünü öz səhifəsində xüsusi qeyd edib. Bu sözlərin müəllifi mənim atamdır. Bir millət, iki devlet. İndi başlayayım əsas çıxışıma. Bilirsiniz, əsas çıxış deyəndə ki, o qədər əsas çıxışlar var ki, məsələ bundadır ki, mən istəyirdim başlayayım deməli, bu Arayik Arutunyanla görüş haqqında və bugün də bir məlumat aldıq ki, sən demə artıq Dağlıq Qarabağda dövlət dili rus dilidir. İndi mən növbi ilə çatasıyam, mərhələlərlə mən fikrimi izah eləyəsiyam. Deməli, son vaxtlar Arayik Arutunyanla görüş məsələsi bütün gündəmi zəbt edib. Hərçəndə bizim dövr mətbuat bunu çox ciddi cəhdlə gizlətməyə çalışır ki, kim gedib, kim görüşüb, kim söhbət eləyib. Amma müxtəlif mənbələr var da, buradan da biz məlumat alırıq, öyrənirik, Rusiya kanallarına çıxırıq, Rusiya necə deyirlər, saytlarına çıxırıq, hər şey əldə eləyirik. İnternet dövrüdür. Mən bir məsələni də deyim, bu da xüsusi olaraq. Mən hər çıxışımdan sonra şərhlərə baxıram. O şərhlərdə bəzən elə ağıllı mühakimələrə rast gəlirəm, elə sərras mühakimələrə rast gəlirəm ki, elə bilirəm ki, Victor Hugo'nun Səfirlər əsərinin qəhrəmanları mənə yazırlar bunu. Jean Valjean yazır, Marius yazır, Javert yazır və bəzən də elə şərhlərə rast gəlirəm ki, elə bilirəm ki, Mirzə Cəlilin əsərinin qəhrəmanları mənə bunu yazırlar. Bilirsiniz, elə bilirəm ki, bu mənə yazır Noruzəli, Məhməd Həsən əmi, Usta Zeynal, Xudayar bəy, Şeyx Nəsrullah, buna qədər. Ona görə bu saat hal-hazırda biz mənə belə gəlir ki, biz Victor Hugo'nun qəhrəmanları ilə Mirzə Cəlilin qəhrəmanları arasında qalmış bir yerdik. Nə ondan ola bilirik, nə bundan ola bilirik. Nə olduğumuz kimi görünə bilirik, nə göründüyümüz kimi ola bilirik. Bu faciədir. Bir fikrimiz olmalıdır. İndi mən əsaslandırmaq istəyirəm ki, Arayik Arutunyanla görüşdə, görüşə görə bu misal çəkdim mən. Bir qisim deyir ki, Arayik Arutunyanla görüş lazım idi, bu çox yaxşı şeydir. Mən bir məsələni başa düşə bilmirəm, əgər mümkünsə bunu mənə izah eləsinlər. Hərçəndə heç kim izah eləmək məcburiyyətində deyil, amma çox bilmək istəyərdim. Arayik Arutunyanla görüş nəyə görə keçirilib? Axı, Arayik Arutunyan özü demişdi ki, Bərdəni, Gəncəni, Tərtəri, mən bombalamışam, mən raket atəşinə tutmuşam. Bunu demişdi. Deməli, bu cinayətkardır. Və bunun haqqında da cinayət işi açılmışdı bizdə, baş prokurorluqda. Onda iqtidara yaxın mətbuatını oxumuşduq və bunu biz ASTV-dən eşitmişdik. Hərçəndə mən baxmıram ASTV-yə, mən eşitdiyimi deyirəm ki, mənə də bu barədə məlumat verirlər. Yaxşı, əgər bu cinayətkardırsa, bunu niyə görüşə gedirlər? Mən bir daha aşağı çıxmaq istəyirəm. Bir dəfə mən xarici ölkədə işləyirdim. Azərbaycan kanallarına baxdım. Bayaq dediyim ki, mən Azərbaycan kanallarına baxmıram. Adətən adam xaricdə olanda qəribsiyir, baxmaq istəyir. Mən baxdım, gördüm, dedilər ki, Köçəryana cinayət işi açıblar, Interpola axtarışa veriblər. Çox qəribə gəldi mənə bu söz. O zaman Sərkisyanın devridir artıq.
Sonra 3-4 gündən sonra mən dəvət almışdım, bir məclisdəydim. Ermənistanın səfiri yaxınlaşdı mənə, gülə-gülə dedi ki, cənab səfir, eşitdiyimə görə siz Köçəryanı axtarışa vermişsiniz Interpola. Interpola əziyyət verməyin. Onun mən ünvanı deyim sizə, Yerevan şəhəri, filan ünvan, filan adres, filan mərtəbə, filan ev. Hətta istəsəniz telefon nömrəsini verə bilərəm. Bu, bunu dedi. Bilirsiniz, belə gülünc sözlərlə milləti çaşdırmayın. Onsuz da 28-29 ildə milləti çaşdırırsınız milləti. Nə gəlməyib deməyəsiniz. Arayıq Arutunyan cinayətkardır. O Arayıq Arutunyan ki, bunu 5 dəfə öldürdük. 4 dəfə ya 5 dəfə yadında deyil. Gəh bomba atdı, gəh maşın parçalandı, gəh bunun içindən adam sağ çıxa bilməzdi, gəh nə ola bilərdi. O qədər şeylər dediniz ki, bir maşında bir 10 dəfə müxtəlif yerlərdən, rakuslardan göstərdiniz. Arayıq Arutunyan buradan qanamadan da çıxdı maşından. Onda belə mən də şübhə mələ gəlir ki, bizim zabitlərdən ermənilər tərəfi işləyənlər var idi. Deyirdilər ki, Arayıq səni vurasınlar, bu maşına yox, digər maşına min. Bu maşından getmə, başqa maşından get. Bu məsələn məntiqdən belə çıxır. Çünki necə oldu bunu 4 dəfə, 5 dəfə bunu nə ilə vurdular da, çılaq qalmadı bunu vurmadıqları, bu burnu qanamadan çıxdı. O Arayıq Arutunyan ki, bizim rəhbərlikdə oturanlar demişdilər ki, iti qovan kimi qovmuşuq bunu. Yaxşı, bunu iti qovan kimi qovmuşuqsa, nəyə görə bunu itlə söhbət eləməyə gedirlər bizimkilər? Sonra dedilər ki, yox, dindirməyə gedirlər. Güya baş prokurorluqdan müstəntiq gedib bunu dindirməyə. Mən bildiyim qədər dindirməyə müstəntiq getmir. Müstəntiq öz ayağına çağırır. Deməli, bizdə o cəsarət yoxdur bunu çağırmağa. Onda kimlə gediblər danışmağa? Necə gediblər danışmağa? Hətta bir nəfər savadsız da çıxır bir söz deyir. O savadsız get-gedə savadını açıq nümayiş etdirir, olmayan savadını. Və deyir ki, belə görüşlər əvvəllər də keçirilirdi. Köçəryanla da, Kaçaryanla da, üzr istəyirəm, Sərkisyanla da, Paşinyanla da görüşlər keçirilirdi. Burada elə bir qəbahət yoxdur. Bu adam dərk eləmir ki, necə qəbahət yoxdur burada. Sərkisyan da, Kaçaryan da, Paşinyan da bəlli bir ölkənin rəhbəridirlər. Prezidentidir, baş nazirdir, hər kimdir. Amma bu Arayıq Arutunyan nəyin nə idi, onu bilə bilmirəm. Hansı ölkənin padişahıdır, prezidentidir, baş naziridir, onu bilə bilmədim mən. Axı deyirlər ki, bu Sarkisyanla da görüşüblər, Köçəryanla da görüşüblər. Və burada heli bir qəbahat yoxdur. Bizim dövlət rəhbərləri, bizim iqtidar nümayəndələri bunlarla görüşüblər. Bizim iqtidar nümayəndələri görüşüblər bəlli bir ölkənin prezidenti ilə. Məlum məsələdir. Amma bu Arayıq Arutunyan nəyi, nə idi, onu bilə bilmirəm mən. Və bizim hər hansı bir məmurumuzun Arayıq Arutunyanla görüşməsi ondan xəbər verir ki, artıq biz tanıyırıq bunu. Biz Dağlıq Qarabağ ölkəsini tanıyırıq və onun prezidenti ilə görüşməyə də gediblər. Özdə necə gediblər? Təsəvvür edirsiniz, Rusiyanın himayəsi altında. Deməli, mən öz torpağıma gedə bilmirəm elə belə. Orada hökmən Rusiya nümayəndəsi də olmalıdır. Təsəvvür edirsiniz, mən həmişə demişim, bu artıq milli faciədir. Rusiyanın deməli rəhbərliyini müşahidə altında mən gedirəm. Vaxtı ilə var idi, Volski var idi, mən Vəzirovun devrində olmuşdu deyəsən. İndi Volski yoxdur, bu Volski var. Mənə fərqi var. Deyir, xər həmin xərəz, çul əkli gərəz. Yəni tərcüməsi budur ki, uzun qulaq həmin uzun qulaqdır, çulunu dəyişiblər. Ya Volski, ya Rustam Muradyan, Rustam Muradov deyirlər. Bəli, mənə fərqi var. Və söhbət nədən gedib orada? Və bir məsələ də çox qəribə qaldı. Güya gəldilər, görüşdülər, bunlarla bir neçə saat görüş keçirdilər və birinci Qarabağ savaşından şəhid olanların cəsədlərini verdilər bizimkilərə. Axırı yenə yalan deyirsiniz axı. Bilirsiniz, Allah, mən ayırmaq istəmirəm, nə birinci Qarabağ savaşı, nə ikinci Qarabağ savaşı. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qəni-qəni rəhmət eləsin. Onlar bizim hamımızın ucadadırlar. Ucuda dururlar. Onların vətəni, milləti qoruyublar, şəhid olublar. Amma bu qədər yalan deməyin ki, birinci Qarabağ savaşından qalan, necə deyirlər, cəsədləri bir təhvil verdilər. Əvvəla cəsəd ayrı şeydir, nəş ayrı şeydir, meyit ayrı məsələdir, ölü ayrı məsələdir. Bilirsiniz, 25-26 il mən bilmək istəyirdim, bu cəsədləri harada saxlayırlar. Bu bir. İkinci, əgər sümüyün üstündə bir qədər, üzr istəyirəm, insan əti varsa, deməli, artıq bu cəsəddir. 25-26 ilə qədər ət qala bilməz. Yalan deməyin. Deməli, siz
Bu rəhmətliklərin, şəhidlərin sümini vermişsiniz siz. İkincisi, ikinci Qarabağ savaşında şəhid olanları dəfn eləməyə yer tapmırsınız, suda dəfn edirsiniz siz. Bütün analar şivən qopardılar. Bu birinci Qarabağ savaşından şəhid olanları harada dəfn edirsiniz? Və dərhal deyib üstündə bunu ötürürsünüz. Bilirsiniz, o qədər qeyri peşəkarcasına legenda yazırsınız ki, bunu KGB-də legenda deyirlər. Yəni ki, o qədər qeyri peşəkarcasına, o qədər səviyyəsi yazırsınız ki, artıq heç kim inanmır. Yalan yalan üstündən gəlir. Bəli, görüşdülər bunlarla, bunlar çıxartdılar 7 nəfər. Şəhidin cəsədini verdilər bunlara. Mən gəldim, bu müxtəlif anlayışlardır bunlar. Bunu səhv salmayın. Sonra həmən savadsız adam deyir ki, bizimkilər gediblər Arayik Arutunyanın, deməli, patriotluğunun dərəcəsini öyrənməyə. Bu da çox mənasız bir sözdür. Baxsanız görərsiniz, Arayik Arutunyanın patriotluğunun dərəcəsini öyrənməyə. Çox səviyyəsiz bir sözdür. Bu, uşağın da ağlına gəlmək belə sözü demək. Mən deyim, Arayik Arutunyanın patriotluq dərəcəsini özü ilə ölçsə, onda məlum olar. Arayik Arutunyan 44-45 gün döyüşüb, ən ağır yerlərdə olub, atışıb, döyüşüb, vuruşub. Bilirsiniz, atası da məlumdur, anası da məlumdur. Bunun qan qarışığı yoxdur, o səviyyəsiz adam qədər. Çünki bunun atası da ermənidir, anası da ermənidir. Mən hər çıxışımda demişəm ki, qan qarışığı olanları yaxın buraxmaq olmaz. İndi bu adam durub deyir ki, Arayik Arutunyanın, necə deyərlər, patriotluğundan dərəcəsini öyrənmək lazımdır. Mən bunu deməklə Arayik Arutunyan haqqında bir söz demirəm. Heç ümumiyyət Arayik Arutunyan nəsli qurban olsun hər hansı bir Azərbaycanlının itinə. Amma bu söz nəyə lazım idi? Arayik Arutunyanın patriotluğunun səviyyəsini öyrənməyə getmişdilər. Nə qədər bu patriotdur? Öz xalqının patriotudur. Vuruşub, qaçıb gizlənməyib. Döyüşüb axıra qədər. Hətta bəzən dediniz ki, güya bu qaçdı getdi Yerevanda ofis düzətdi özünə. Heç nə qaçıb eləməmişdi. Cəlal Arutunyan da sapbasağdı. Gündərə görürsünüz bu Arayik Arutunyanı. Belə səviyyəsi sözlər demək lazımdır və cəmada çaşdırmaq lazım deyil. İkincisi, keçirəm mərhələ. Bugün eşitdim ki, Dağlıq Qarabağda deməli, dövlət dili rus dilidir. Sonra güya əlavə elədilər, yox, Dağlıq Qarabağda dövlət dili rus dili deyil, rəsmi dildir. Bilirsiniz, yenə çaşdırmayın milləti. Rəsmi dil və dövlət dili. Dövlət rəsmi olar. Dövlətin dili nədirsə, rəsmi dil də odur. Dövlət rəsmi dövlət olur. Qeyri-rəsmi dövlət yoxdur. Demək, rəsmi dili nədirsə, dövlət dili də odur. Heç tələsməyin, bu günlərim dövlət dili, əgər rus dilidirsə, sabah da olar erməni dili. Əgər özdə çox qəribəsi budur ki, bu deputatlarla mümkün deyil danışmaq. Mən hər dəfə baxanda bu debata əsəbləşirəm. Mən özün debata çıxmıram, çünki deputatlar içində mənim səviyyəndə olan adam yoxdur. Mən olan səviyyəsində inmək istəmirəm. Amma məsələyə çox təəccüblüdür ki, fikir verin. Deyəndə ki, Azərbaycanın 4000 kvadrat kilometr ərazisi işğal altındadır. Dərhal imkan verimlə cümləni bitirsinlər. Dərhaldır ki, belə işləbət yoxdur. Qarabağ məsələsi bitdi, qutardı. Artıq qərabə bizimkidir. Mənə deyirəm, xeyr. 4000 kvadrat kilometr ərazimiz işğal altındadır. Ola bilsin ki, siz Şuşanı buradan çıxırsınız, Şuşa bizimkidir. Yaxşı, mən razılaşıram müəyyən qədər sizinlə. Şuşa bizimkidir, hərçəndir. Şuşaya getmək qeyri-mümkündür. Şuşanı almışıqsa, əvəzində Laçın və Kərbəcəri vermişik. Məndən Laçına gedə bilmirəm, nə Kərbəcərə gedə bilmirəm. Nəyə görə? Çox belə müəmmalıqdır, çox belə çalpaşıqdır məsələlər. Nəyə görə mən gedə bilməyim? Və nəyə görə mən Hində kimi xan kəndi deyə bilmirəm, Stepanakert deyirəm? Əgər burada mən o Şamiyanın heykəlini götürmüşəmsə. Və nəyə görə orada mənim bayrağım yoxdur? Nəyə görə yoxdur mənim bayrağım? Nəyə görə orada mənim reklamlarda mənim dilim işləmir orada? Belə birisiniz deyirsiniz ki, ancaq biz deyəndir. Əgər siz biz deyənə razılaşmırsınızsa, deməli siz erməni dərmaz tökürsünüz. Erməni evində saxlayan sizsiniz. Erməni çörək verən də sizsiniz. Başa oturanımız Ramiz Mehdiyevdən tutmuş digərlərinə qədər. Erman Məmmədovdur 2010-a qədər, o deputata qədər. Hamısı evdə erməni çörək verirsiniz. Niyə bu yalanı bizə deyirsiniz siz? Başın ayağı yalan, təki yox. Dağlıq Qarabağ bizimki deyil. Biz almışıq bizimkidir, qutardı. Heç kim bir söz deyə bilməz. Və nə Xan kəndində, nə Xocavənddə yeri gəlmişdən. Xocavənddə hələ də Nicdə Qaragirin büstü durur.
İki defa mesela ben kaldırmıştım. İkinci ilde ehemmiyet vermediniz. O zaman ehemmiyet verirseniz bugün olmazdı orada Xan kəndində. Xocavənddə Nicdi Qaragin'in büstü durur hələ də. Hatta bu bir yana kalsın. Ayrı məsələni deyim sizə. Və deyirsiniz güya Rusya bununla hiddətlənib. Xeyr. Rusya heç hiddətlənib eləməyib. 2013-cü ildə Yerevan'da, Moskva Kinoteatrında, aprel ayının 24-də Nicdi Qaragin haqqında filmin premierası olmuşdu. Və orada Rusiyanın səfiri iştirak eləmişdi. Və Rusiyanın təhlükəsizlik, həmin səfirliyin təhlükəsizlik əməkdaşı bu arada yazıb məlumat vermişdi Moskvaya. Burada Moskvaya etirazını bildirməmişdi. Biz tutmuşuq Moskvanın ətəyindən, Rusiya. Və bütün bu hamısı, bütün dediyim məsələlər yekunlaşdı. Bir məsələyə aydınlaşdırır mənim. Çünki məntiq. Məntiq bilirsiniz, məntiq elminin əsasını qoyub Aristotel. Yəni məntiq nə deməkdir? Hər hansı bir görülən işdən əldə olan nəticəyə məntiq deyilir. Və sonra Aristotel sözünü bir qədər genişləndirir. Burada sofistika da var, söz oynatması. Deyilir ki, hər hansı bir görülən işdə, hər hansı bir görülən işdə əgər məntiq varsa, məntiqin məntiqində məntiq olmazdı. Əgər hər hansı bir görülən işdə məntiq olmasaydı, hər hansı bir işdə, hər hansı bir görülən işin məntiqində məntiq olardı. İndi bunu açmaq üçün bilirsiniz, 200-300 səhifəli mən mühazirə oxumalıyam. Buna da nə vaxt var, nə ehtiyac. Deməli, bizim bütün bu işlərdə heç birində məntiq görmürəm və məntiqdə məntiqsizlik görürəm. İndi mən gəlirəm bizim Xarici İşlər Nazirliyi məsələsində ki, nəyə görə bu misalı çəkdim? Məntiq və məntiqsizlik. Həm Arayik Arutunyanla görüşməkdə bir məntiqsizlik var idi. Məntiqsizlik. Mən nəyə görə görüşmüşəm? Buna mən cinayətkar demişəm. Çoxdur bu gəlir, bundan görüşürəm. Sonra ayağıma çağırmaqdan sonra özüm getmişəm bunun ayağına. Bu məntiqsizlikdir. İkinci məntiqsizlik budur ki, bizim Xarici İşlər Nazirliyinin məsələsi. Bizim Xarici İşlər Nazirliyində bir neçə gün bundan əvvəl Xələf Xələfov Rudenko ilə görüşüb, Xarici İşlər Nazirinin mavini ilə. Sonra biz baxdıq dövr mətbuatı. O mətbuatdan bəzi yerlərdən mən oxudum ki, güya ki, söhbət gedib sülh və qarşılıqlı səmimiyyət əsasında. Bu, ümumi sözdür. Bilirsiniz, sülh və qarşılıqlı səmimiyyət əsasında. Bu sözü mənə tərcümə edin, xahiş edirəm. Mən başa düşüm, görüm. Sülh və qarşılıqlı səmimiyyət əsası nə deməkdir? Mən başa düşə bilmirəm. Bu, əgər mən sülh deyirəmsə, əmin-amanlıq deyirəmsə, bunu telefonla zəng edin, Arudenko, biz sizlə sülh deyirik. Sülh və əmin-amanlıq deyirik. Bununla bitərdim, gedib gəlmək lazım deyildi. Amma Rudenko deyir ki, status barəsində müzakirələr olunub. Status məsələsi durur. Və bizim yerimizdə Rusiya bunu həll eləyir. Nəyə görə? Və nəyə görə bizim status barəsində bunu belə bizdən xəbərsiz danışırlar, həll eləyirlər. İkinci bir məsələ. Bizim Xarici İşlər Naziri və 5 mavini var. Bu mavinlər nə iş görürlər? Bu mavinlərdən heç biri xarici ölkədə işləməyib. Biri işləyib, Ramiz, 2 il yarım işləyib Gürcüstanda. Heç biri səfir kimi fəaliyyət göstərməyiblər, mavindən heç biri. Nə Araz, nə Xələf, nə Nadir. Nadir indi başqa vəzifədədir. Nuturən çıxartdılar da, keçdi başqa vəzifəyə. Bunlar heç biri səfirliyin problemlərindən xəbərləri yoxdur. Bunlar nətər otururlar, 20-25 ildə hər bir nazir mavində. Bunlar neçə həll eləyirlər məsələni? Pısaq, bizim Xarici İşlər Naziri, mən birinci gün demişdim ki, Xarici İşlər Naziri təyin olunandı, yeni Xarici İşlər Naziri. Mən ona uğurlar arzulayıram demişdim. Amma 3-4 gündən sonra dedim ki, səhvləri yol verməyə başlayıb artıq. Amma indi mən görürəm ki, Zaxarova deyilən bir həmən mətbuat katibi bizim Xarici İşlər Nazirliyinə belədən belə yıxır, belədən belə sürür. Heç kim buna cavab vermir. Bu Xarici İşlər Nazirliyinin mavinlər nə işlə məşğuldurlar? Nəinki mavinlər və idarə rəisləri nə işlə məşğul? Heç bir idarə rəisi buna cavab versin. Deyir ki, azərbaycanlılar güya Dağlıq Qarabağda erməni məzarlarını murdarlayırlar. Axı, fakt olmalıdır əlində. Bunu deməkdən ötü məhkəməyə vermək olar ki, sən nə bilirsən, nə danışırsan sən? Bu Zaxaroviyyə niyə bir cavab verən adamımız yoxdur bizim? O nə istəyir, deyir bizə. Biz amma danışmırıq. Bilirsiniz, çox belə hadisələr qeyri-məntiqi cərəyan eləyir. Və buna cavab verən yoxdur. Rudenko nə istəyir, ağzı gələn deyir. Deyir ki, status məsələsi barəsində. Axı, status demiş ki, görbəgör oldu. Yəni, bu qəbirdən digər qəbirə atıldı. Nə oldu bəs? Bilirsiniz, mən Xarici İşlər Naziri məsələsini deyəndə, mənim üçün 3 ölkənin diplomatiyası həmişə örnək olub.
İsrail'in, Türkiye'nin ve Almanya'nın. Bunların diplomatiyasında konkretlik var. İki bu iki. Kenara çıkmak yoktu. Son derece konkret. Düşmanla danışığa gitmezler. İsrail'in diplomatiyasıdır. Türkiye'nin diplomatiyası. Lazım gelirse mesela tek başına həll edirəm. Almanya diplomatiyası. Bu vəzifə məndədirsə, mən bilirəm nə etmək lazımdır. Və bunlar üçü. Diplomatın özünün müstəqil fikri olmalıdır. Müstəqil fikir irəli sürməlidir. Çünki bilirsiniz, prezident hər şeyi bilə bilməz. Əgər hər şeyi prezidentlə Hikmət Hacıyev həll edirsə, onda Xarici İşlər Nazirliyinə bağlasınlar. Bunlar ikisi həll eləsinlər. Çünki bilirsiniz, Xarici İşlər Nazirinin, səfir deyilən şəxsin, diplomatın özünün müstəqil fikri olmalıdır. Mən bunu belə eləməliyəm. Mən bunu bilirəm. Mən yadımdan çıxmaz. Mən xarici işləyəndə mənə hansısa nazir zəng edib bir göstəriş vermək istədi. Dedim ki, bu ölkədə mən işləyirəm. Və bu ölkənin də bütün necə deyirlər, hadisələrini mən bilirəm. Özüm bildiyim kimi hərəkət eləyəsiyəm. Deyib dəstəyə qoydum qulağına. Necə deyirlər, qoydum yerə. Bilirsiniz, çünki ölkədə mən işləyirəmsə, mən bilirəm bu necə hadisələr baş verir. Və həmişə də müstəqil iş aparmışam, deyə həmişə udmuşam. Və heç kimə icazə verməmişəm mənim işə müdaxilə eləsinlər. Amma ən qift elədiyim xarici işlər naziri, diplomatiya, olub İngiltərənin diplomatiyası. Orada Tony Blair'in dövründə olmuşdu, səhv eləmirəmsə, Leyboristlər partiyasından. Robin Cook, xarici işlər naziri idi. Deməli, o, böyük işlər görmüşdü. İranla İngiltərənin arasında olan bütün münasibətlər tək başına Tony Blair'siz sahmana salmışdı. Amma ərizə yazdı, işdən çıxdı. Bilirsiniz nəyə görə? Dedi ki, mən İraq müharibəsinin qarşısını ala bilmədim. Buna görə də ərizə verdi, işdən çıxdı. Robin Cook. Yəni, o qarşısına məqsəd qoymuşdu ki, filan işləri görsün. Axırıncı işlə İraq müharibəsində qarşısını ala bilmədiyinə görə, dedi, mən ala bilmədim bunu. Bir diplomat kimi bunu bacarmadım və ərizə yazdı, işdən çıxdı. İndi mənə tez-tez müraciət edirlər. Deyirlər ki, bəs çıxış yolunu nədə görürsən, harada görürsən? Bilirsiniz, bu bir qədər bəsit sualdır. Çıxış yolu nədə görürsən sözü. Mən təklif eləmişəm 3 il bundan əvvəl, bəlkə 3 il yarım bundan əvvəl. Mən demişdim ki, bizim yeganə yolumuz ilk növbədə fundament kimi, özül kimi, Xarici İşlər Nazirliyində Türkistan İdarəsinin yaradılmasıdır. Türkistan İdarəsi. Və biz cəhd eləməliyik Turan Birliyinə. Bilirsiniz, Rusiyada Turan Birliyindən, Turandan oddan qorxan kimi qorxur. Ehtiyat eləyir. Bir Turan Birliyinə çalışmalıyıq. Turan Birliyi yaratmalıyıq. Yarım milyarddan artıq türk dilli xalqlar var. Bu saat Rusiya dişini qızdırıb Qazaxıstana. Bilirsiniz, əgər Turan Birliyi yaransa, biz çox şeylər əldə edə bilərik. Bizim yeganə nicat yolumuz Turan yoludur. Rusiya istədiyimizə diktə eləyir. Hər şey bizə deyir. Bizi məcbur eləyir. Və biz də, necə deyirlər, hər şeyə ləbbeyt deyirik. Bu qədər də olmaz. Rusun qabağında bu qədər əl üstü ərimək olmaz. Bəli, Rusiya nə deyirsə biz, necə deyirlər, əl üstü razılıq veririk. Mənim maşınım gedə bilmir. Laçına mənim bayrağımla gedə bilmir. Nəyə görə? Mənim bayrağım yəni bu qədər mənfurdur. Kəlbəcərə gedə bilmir. Mən Rusiyanı bura nəyə görə çağırmışam? Çağırmışam gəlsin, burada qoçuluq eləsin. Bunu xuda nəkərdə bir deputatın birinə desən, dərhal deyər ki, yox, ruslar sülhməramlıdırlar. Bildiyiniz şeyi danışın. Hər addım başı siz səhvə yol verirsiniz. Rusiya heç vaxt sülhməramlı olmayıb. Bunu mən deyirəm. İsfəndiyar Vahabzadə deyir. Mən bunu deyirəm, bir alim kimi deyirəm sizə. Bir diplomat kimi deyirəm sizə. Mənim öz alimliyim yazıda qalsın. 93-cü ildən sonra olmayıb. Sovet devrinə düşür. Orada baxan yox idi ki, Moskvada baxan yox idi ki, bu familiya Vahabzadə buraxaq yoxsa yox. Bunu mən zəhmətin əldə eləmişəm. Və mən Əfqanistanda görmüşəm ki, Rus necə sülh məramlıdır. Rus heç vaxt sülh məramlı olmuyor, həmişə işğal məramlı olub. Rusiya həmişə işğal məramlı olub. Bu saat Rusiyanın fikri zikri ancaq və ancaq necə deyirlər, Qarabağı, Dağlıq Qarabağı daha doğrusu, Ermənistanla birləşdirmək. Tədricən hər şey gedir. Yenə bir misal gətirirəm. Sokratda bir söz var. Həyatda hər şey birdən-birə başlamır. Tədricən başlayır. Yox, tədricən başlayır, birdən-birə başlayır. Tədricən özü isə birdən başlayır.
bizim deputatlara sanki tapşırıq veriblər. Əgər desələr ki, deputatlardan biri əgər desə ki, əgər üzr istəyirəm, tərəfi müqabildən biri qayıdıb desə ki, baxı bizim işğal altında torpağımız var, işğal altında da hələ. Bunlar dərhal imkan vermirlər, dərhal deyirlər ki, yox, işğaldan azad olunub. Biz haranı işğaldan azad eləmişik. Məlum oldu da 7 rayonu almışıq. Özü də başı bütününü almamışıq. Bəzi kəndlər hələ qalıb. Bildi, amma Dağlıq Qarabağdan başlamışdı müharibə. Niyə Dağlıq Qarabağı biz almırıq? 4,4 min kvadrat kilometr ərazi mən niyə almıram? Bunu sözü deyəndə dərhal deputatlar deyirlər ki, yox, sanki bunlar deyiblər ki, əgər etiraz eləməsən, mandatı qoyasan onun üstünə. Bunların damarında qan axmır, milli qan axmır bunların damarında. Bilirsiniz, yadıma gəlir mənim, əvvəllər bu hadisələr təzə-təzə başlayanda, yəqin Vəzirovun devrində idi. Hind filmlərlə başımızı alladırdılar. Gecə gündüz televiziyada Hind filmlərini verirdilər. İndi bizim başımız ilə allanır. Səlim Müslümov, Ziya Məmmədov, Ramiz Mehdiyev, Rövnəq Abdullayev. Bunlarla millətin başını qatırlar. Biz də deyək ki, görün nə boyda reformlar gedir. Amma demirik ki, Qarabağı ruslar legallaşdırırlar artıq. Azərbaycana ayrılırlar. Onu deyən yoxdur. Onu demirik biz. Ancaq deyirik ki, fikir verin. Ziya Məmmədov, Ramiz Mehdiyev, Rövnəq Abdullayev bununla başımızı qatırlar. Bu artıq, necə deyərlər, progeniya tap. Qutarıb artıq bu. Nəysə, deyəcəklərim bu qədər.